Bütün bu hesablama maşınlarını qurmaq üçün yarımkeçiricilərdən necə istifadə olunduğunu anlamaqdan ətəri lap əvvəldən başlamalıyıq. Gəlin elə başlayaq yarımkeçiricilərin niyə yarımkeçirici adlanmasından, niyə bəzi materiallar elektrik enerjisini keçirdiyi halda digərləri keçirə bilmir. Bunu başa düşmək üçün atom səviyyəsinə enmək lazımdır. Bizim artıq atom haqqında müəyyən anlayışımız var. Lakin bizim atom quruluşu haqqında biliyimiz kifayət deyil. Buna görə də bu videoda əvvəlki videoda öyrəndiklərimizi gözdən keçirəcəyik və niyə bizə məlum olan atom nəzəriyyəsinin bərk materiallar üçün keçərli olmadığının şahidi olacağıq. Artıq atom haqqında müəyyən biliyimiz var. Məsələn, Bütün maddələrin atomlardan təşkil olunduğunu bilirik. Əgər atomlardan birini götürüb yaxınlaşdırsaq, atomların özlərinin də daha kiçik zərrəciklərdən ibarət olduğunu görərik. Atomun mərkəzində nüvə adlandırdığımız müsbət yüklü zərrəciyiklər yerləşir və mənfi yüklü elektronlar isə nüvə tərəfindən cazibə olunur. Və elektronlar planetlərinin günəş ətrafında dövr etdiyi kimi nüvənin ətrafında müxtəlif orbitlərdə fırlanırlar. Lakin bu o qədər də dəqiq model deyil. Buna daha sonra qayıdacağıq. Hələlik bu modeli istifadə edəcəyik. Bilin ki, nüvə ətrafında bununkimə atom əsəq bağlımış elektronlar mövcuddur. Bunlara daxili elektronlar adlandırırıq. Daxili elektronlar keçiricilikdə heç bir rol oynamır. Ancaq Burada nüvəy tərəfindən az cəlb olunan elektronlar da var və həmin elektronlar bu atomdan digərinə hərəkət etməkdə sərbəstlər. Məhz bu elektronlar keçiricilikdə rol oynayır və onları valentiya xod da sərbəst elektronlar adlandırırıq. Bəzi materiallarda bu elektronları qoparmaq çox asandır. Bu halda çox sayda elektron atomu tərk edir və onları yaxşı keçirici yəda ya sadəcə keçirici adlandırırıq. Lakin bəzi materiallarda bu cür sərbəst elektronları qoparmaq olduqca çətinləşir. Bu halda az miqdarda elektron qopur və belə materiallar dielektriklər adlanır. Yarımkeçiricilər isə keçicilərdə dielektriklər arasında aralıq vəziyyət tutan materiallardır. İndi belə bir sual yaranır. Elektron necə sərbəst olur? Onu sərbəst edən nədir və nədən asılıdır? Bizim anlamalı olduğumuz şey budur. İndi bütün bu məsələni bərk maddələr üçündə nəzərdən keçirək. Çünki yarımkeçiricilər bərk maddələrdir və bərk maddələrdə elektronu sərbəst edən hadisənin nə olduğunu bilməliyik. Bunu bilmək üçün atomun planetar modelini bir kənara qoymalıyıq. Çünki bu model dəqiq deyil. Bunun üçün atomun daha dəqiq bir modelinə istinad etməliyik. Gəlin başlayaq. Biz bunu artıq kimya kursunda öyrənmişik. İlk növbədə elektronların harada yerləşməsinə və hansı orbit üzrə hərəkət etməsinə baxmaq əvəzinə onların enerjiləri haqqında fikirləşmək yaxşı olardı. Elektronların enerji tutumu haqqında düşünmək daha məqsədə uyğundur. Artıq biz kimyadan bilirik ki, hər bir atomun içərisindəki elektronlar təyin olunmuş enerji dəyərinə malik olurlar. Yalnız xüsusi enerji səviyyələri Ola bilsin ki, elektronun malik ola biləcəyi ən kiçik enerji buradadır. Qrafikdəki qiymətlər o qədər də vacib olmadığı üçün onları yazmayacağıq. Beləliklə ola bilsin bu elektron sahib ola biləcəyi ən kiçik enerjidir. Elektronun sahib ola biləcəyi sonrakı enerji səviyyəsi buradadır və daha sonrakı səviyyə buralarda ola bilər və s. və bu enerji səviyyələrini adlandırırıq. Ən aşağı enerji səviyyəsini dir. S daha sonrakını 2S adlandırırıq. Bundan sonraki isə 2P olur. Daha sonra 3S, 3P və belə davam edir. Əgər bunlar sizə yenidirsə və S və P-nin nə olduğunu bilmirsinizsə, videonu dayandırıb elektron konfiqurasiyası videolarını baxa bilərsiniz. Aydındır ki, elektronlar bu enerji səviyyələrində təsadüfi yerləşmirlər. Elektronlar bu enerji səviyyələrini müəyyən qanuna uyğunluğa əsasən doldururlar və bu qanun Pauli'nin istisna prinsipi adlanır. İstisna prinsipi yaxud qanunu. Bu, onu deməyə imkan yaradır ki, heç bir halda iki elektron eyni enerjiya malik ola bilməz. Bu Pauli prinsipinin dəqiq tərifi olmasa da Bizim üçün bu qədəri kifayətdir. Gəlin indi bir nümunə götürək. Natrium atomunu götürək. Natrium atomunda 11 elektron var və bu 11 elektron yalnız xüsusi enerji səviyyələrində ola bilər. Elektronlar bu enerji səviyyələrini istisna prinsipinə görə dolduracaqlar. Yadda saxlamaq lazımdır ki, elektronlar həmişə ən az enerjini tutmaq istəyirlər. Belə ki, ilk elektron bura gələcək və sonrakı elektron Pauli prinsipinə görə bura gedə bilməz. Çünki bu prinsipə görə əgər ikinci elektron bura gəlsə, onda Onlar gərək eyni enerjiyaya malik olsunlar, lakin bu belə deyil. Elektronlar fırlanma istiqamətindən aslı olaraq yuxarı və aşağı spinlərdə ola bilərlər. Əgər ilk elektron 1s səviyyəsinə getsə və saat əqrəbi istiqamətində fırlanarsa, onda digər elektron eyni enerji səviyyəsində, lakin əks istiqamətdə fırlanar, çünki məlum olur ki Bu iki spinin az olsa da enerji fərqləri var. Beləliklə bu elektronlar hələ də Pauli prinsipinə tabe olurlar. Çünki spinlərinə görə eyni enerjiyə malik deyillər. Lakin üçüncü elektron artıq bir S səviyyəsində ola bilməz. Çünki belə halda və yuxarı spində olsa, birinci elektronla eyni olar aşağı spində olduqdu isə onda ikinci elektronla eyni olar. Buna görə də bu hal mümkün deyil və bu elektron növbəti enerji səviyyəsini doldurmalıdır. Bu iki səviyyənin arasında bir yerdə də ola bilər, lakin aralardakı enerji səviyyələri bu elektronlar üçün əlçatan deyil. Bu halda üçüncü elektron 2s səviyyəsini tutdur və yenidən yuxarı spində ola bilər. 4-cü elektron isə aşağı spində olacaq. Sonrakı elektronlar burada yuxarı spində və daha sonrakı aşağı spində olacaq. İndi burada belə bir şey məlum olur ki, p enerji səviyyəsində elektronlar enerji səviyyəsini 3 fərqli yolla doldura bilərlər. Biz bunları orbitallar adlandırırıq. S enerji səviyyəsi üçün bildiyimiz kimi yalnız bir üsul var. Deməli, burada yalnız bir p səviyyəsində 3 orbital var. Bu halda digər elektron başqa orbitalda olmaqla 2p enerji səviyyəsini tuta bilər. Yəni Bu və bu elektron müxtəlif orbitallarda və yaxud da müxtəlif konfiqurasiyalarda olacaq. Belə ki, onlar eyni olmayacaq. Daha sonra başqa bir elektron eyni orbitalda aşağı spində olacaq. Sonrakı elektronlar isə p-nin 3-cü orbitalında yuxarı və aşağı spinlərdə olacaq. 2p səviyyəsi artıq dolduruldu. Burada artıq boş orbital yoxdur və sonuncu elektron, əgər saysaq, 1 2 3 4 5 6 7 8 9 10 və son elektron 3s-də yuxarı spində olacaq. Ancaq bu tək natrium atomu üçündür. Bəs əgər iki natrium atomu götürsək nə baş verər? Əgər bunun kimi bir növ molekul əmələ gətirsələr, bu molekuldakı elektronlar enerji səviyyələrini necə doldurur? İlk növbədə düşünə bilərsiniz ki, hər atom enerji səviyyələrini bu şəkildə doldurur. Lakin bu mümkün deyil. Əgər bu şəkildə etməyə çalışsaq, onda Pauli prinsipi pozulur. Xatırladaq ki, Pauli prinsipinə görə heç vaxt bir atom, bir molekul yaxud da Bütün bir bərk maddə daxilində hər hansı 2 elektron eyni enerjiyə sahib ola bilməz. Belə ki, əgər 2 atomunda elektron konfiqurasiyası bucurolarsa, onda eyni atomun elektronlarından bəhs etmiş olacağıq. Onlar tamamilə eyni olacaqlar. Bu halda eyni elektron cütləri yaranacaq və Pauli prinsipi pozulacaq. Ona görə də bu hal mümkün deyil. Əgər 10 ədəd bir-birinə sıx bağlanmış natrium atomlarından ibarət bərk bir maddə götürsək və bu modeli hər bir atoma tətbiq etsəydik, onlar hər və də 10 ədəd oxşar elektronlar olardı və bu da Pauli prinsipinə zidd olardı. Burada əsas məsələ odur ki, qeyd atomlar üçün yararlı olan bu quruluş bərk maddələr üçün də keçərli deyil. Belə olan halda bərk maddələrdə elektronların necə düzüldüyünü anlamaq üçün yeni model zəruridir və bu haqqda gələcək videolarda bəhs edəcəyik.